Kanalımıza müraciət edən 2-ci Qarabağ müharibəsi qazisi Hilal Nəzərov və qardaşı Qurban Nəzərov qazinin döyüş zamanı səs tellərinin demək olar ki, sıradan çıxmasından sonra müraciət etdikləri qurumların onlarla maraqlanmamasından şikayətçidirlər. Belə ki, Hilal Nəzərov idarə etdiyi tanka mərmi yerləşdirərkən kürək və boyun nahiyəsindən aldığı minamyot zərbəsi səbəbilə xəstəxanaya yerləşdirilib. Deyir ki, həkimlər onun yaşayacağına, hətta yaşasa belə yemək yiyəcəyinə belə ümid etmirmiş. Amma o həyatda qala bilib və öz üzərində işləyərək yemək yeməyə də başlayıb, lakin iş fəaliyyətini geri qaytara bilməyib. Qardaşı deyir ki, dəfələrlə Bakıya gəlib aidiyyatı qurumlara müraciət etsə də, hər dəfəsində probleminin müxtəlif zamanlarda həll olacağı cavabını alaraq yola salınıb. Təfərrüatlar video reportajda. Mesela sözümü sen de yaşayacağım. Sintiabr 24'ü sebep edersen, muhabbet hazırlar. Sistem, bankumata, bankumattan apartiler tendire, tendirden getirip apartiler tuğumda. Sintiabr 26'ü, 25'ü sebep apartiler tertere, 27 gün sərsən müharibə başladı. 6-7 gün tərtərdə döyüşləndə döyüşdü. Ondan sonra bizi pərəbət edilər Ağzama. Ağzamda Sardarlı edildi, Sardarlıdan Ağzamda döyüşlər atıldı. Səncə Oktabrın 22 günü sərsən saat 9'da yaralandım. Orada yaralandım, orada əsər odasam vardı, dan komandım vardı, onlar beni köməkli edilər, ilk üçün yardım edilər, ilk nəzər bozular edilər. Orada mindirdilər, Santarxıya apardılar, Sardar hospitalına. Orada birincə apresiya edilər, apresiyadan sonra apardılar papanın hospitalına. Papağanın hospitalında kustum, orada mağaza aldım. Kustumdan sonra mənə apardılar ki, kustumdan sonra məzuniyyət verdiler birer. Birer məzuniyyət verdiler, məzuniyyətdən zərdim edə bir mağaza aldım. Ondan sonra çıxdım, getdim Qubadlıya. Qubadlıdan bizi təhsil edilir. Sizden ondan sonra bir defa getmişim hospitala. Hospitala mağazama. Orada mağazalı bundan sonra. İçeride mağazama almışım bundan sonra. Hemen dün serseriydi. Saat 9 saatlerim. Saat 7'den dövüşme, başladık dövüşmeye. Dövüşü sürdü, terimi tutardı. Tankımızın memnisi tutardı. Düşdüsü aşağı, tanrımızın mermisini doldurdu, tezlentilə başlayıb döyüşmə. Mermin doldurdu, yerləyəməz, qazib sevməzsəndə bir özüm ki, buranın qan apı, ağzından qan axarım. Tanrın içindəyiz? Yox, üstündəydim, mənim özüm ki, ağzından qan axarım. Mən bir də başımdır, bağımdır, bir sürəyimdir, mən olay bir də hamısını qosb çaza bilmişəm. Nə, münamiyyətlə vurmuşlar? Münamiyyətlə vurmuşlar. Səsiniz ondan sonra mı belə oldu? Səsim, hə, uzun. Nə o fərqinə vardınız ki, artıq səsiniz deyə danışa bilmirsiniz? Həmən də, dedim, gördüm ki, danışamıyorum. Qospitalda mən heç həkimlər ümit verməmişsiz yaşamama. Mən istəyirsiniz, ben buna nəhəcət müsün, ben yaşamayacaq, yaşamayacaq. Qurban Allah talib, ben üstünə şoxsuz, yaşamayacaq, danışamayacaq. Həsin mədəmişsi, sən yemək yeməyəsən həyatı var. Orada səslər vardı, sağ olsun, o məvahətləsi nəzə olur. Öz üstündə işlər. Sən özün öz üstündə işləməsən, sən ömür bürətdə yemək yeməyəsən. Məndə burada tuzluqa vardı, tuzluqan sat var. Yeməyə qanımdan yedim, şansı yemsə qanımdan yedim. Özüm yavaş-yavaş, məsələn, evə dedim, mənə uşaqlıq çoxdu soğayı. Ondan alıb döndərdilər, yavaş heç su da içəmədim, su da bozanmadım. Yavaş-yavaş qurdum, azad-azad yavaş-yavaş başladım işinə. Mən içib, başladım bu uşaqla, adlayacağım.
Sizin bebe. Sizin bebe deyirsən, mən onu aldırtıb döndürmüşsün, özümü dətirmişsin. Bunu qarşıdım da vəsvəsə, məsələn, boğazına qaldı, vırıb, sən sındırdım, səsə gəlib köməkləyirdim. Sonra həkimə dəyəndə, həkim məlimə edirəm, həkim dövzənə inanmadı. Yiyirsən, rahat yiyebilirsin. Rahat yiyebilirsin, onda sulu yemek de var. Ha, sulu yemek, kuru yemek yiyemişsin. Kuru yemek yiyemedim, bizde bir şey vardı onda. Uçlandım da, dizimi de kurtardım, yiyeceğim. Boğulma verir de? Dedim, tepemmesi yine ağzımda çiğneyim, yiyeyim. Tersler zaten, uzak, kutlak. Bazı sevimsemi sen hasta ama yapamsın, döndürmüşsün, benimsem olabilir. Dövzler, dövzler, dövzler. Mesela'dan aldım, üstledim. Mesela bir sırf var idi, onu da üstledim. 500-600 maaşım çıkırdı. Ama indi? İndi sadece istemem, hareket edemem. Ama kardeşim müharibədən gələndən sonra düz çətinliklərimiz çox oldu. Necə deyim, ailə durumu, həm yaşayışı ilə bağlı. Yəni, çox yerlərə müraciət elədik. Yəni, biri götürək, görsədən icra başçısı. Yəni, müraciət... Heçsinə gəldi, yoxlamağa gəldi. Gələndə birinci dedi, mənə çes verin. Birinci çes verdi, qardaşım. Ha, 7 manatlıq bir dənə 140-an maşını gətirmişdi. İcra başçısı. 100 manat da pul qoydu. Gələndə bu gördüyünüz bu tikinti, tikilirdi. Yəni bir yoldaş var idi, bir qazilinə görə gəlib tikirdi. Usta dedi, ustadan soruşdu ki, nə lazımdır? Usta dedi ki, heç siment, bir də üstünü örtüyü. Dedi, gedin, gedək göndərəcəyik. Elə o göndərəcəyik, bu göndərəcəyik, hələ nə gəlməyib üstündən 7-8 ay keçib, nə ondan sonra maraqlanmayıblar. Yəni, əbimə heç bir şeydə, yəni müalicəsi ilə var, çox yerlərə müraciət olunur, çox yerlərə, yəni, çox yerlərə, hara deyəndə hər bir yerə müraciət olunur, hamı deyir, eləyəcəyik. Həm hara zəng eləyir, deyir, hə, qeydiyyəti aldıq, olunacaq, amma ki, ortada heç bir şey yoxdur. Bugünkü gün o heç yanında işləmdir, heç yanında. Yəni, uşaqda bir uşaq var da, gördüyünüz kimi, ayağı yanıb, ailəsi, evdir. Yəni, indi beləsizdə, yəni, gəlin qışda baxın, yağan yağış hamısı evin içindən, çıxanda görə bax üstündəm, yağan yağışlar hamısı evin içindən. Yəni, qablar düzülür evin içindən. Bu insan öz həyətini təmizləyən bir, nə bilmək, hər şeydə, yəni, heç nə. Əsəbi, yəni, sən axşam yatır biliyorsan, yəni, yatdığı yerdə ayılır, ki, atırlar, nə bilim, qışqırır, yəni, əsəbdə hər dəqiqə əsəb, stres. Özü danışa bir sözün izah edə bilmir, yəni əsəbləşir. Yəni bir sözü çatdırır. Mümkün, məsələn, kimsə zəng vurur, dostu, tanışı, qıraqdan kiməsə verir ki, alın ki, filan yeri deyəm. Və harasa zəng eləməkdir, yəni deyir ki, məsələn, alın kimsə danışsın. Yəni bunun üçün hara müraciət edir ki, məsələn, heç nə yoxdur, yəni onun səsi düzəlsin. Hamı deyir, hə, eləyəcək, amma eləyəcək deyir, ortada bir şey yoxdur. Amma aparanda, sənətlər gələn bir gündən verilir. Gələn bir gündən verilib. Yəni, hamısı gedir. Bu yazılıq həftədə 2-3 dəfə borç xərc edir, gedir Bakıya sənətlərin dairəcən ki, geçsin. Hamı gedir, deyir ki, 5 günə xəbər edəcəyik, 3 günə xəbər edəcəyik, 2 günə xəbər edəcəyik. Bu da indi belə pismasın. Ailədə hamımız görürük. Bugünkü gündə yaşamaq çətindir. Heç yanda işi yox, gücü yox. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.